Əslində müraciət var, bəzi klublar, yəni 10 klubdan 8-i müraciət edib və onların demək olar ki, ikisi 50%-ni sənədləri verib, digərləri heç sənəd verməyiblər. Elxan müəllim, eyni proses... Yəni, ərzədən başqa heç nə yox idi. Eyni proses belə deyək də, təbii ki, biz çempiondan birinci başlamalıyıq, Xəzər çempion birinci divizyonda. Eyni problem, məsəl üçün, əvvəllər Səbail gələndə, Kəpəz gələndə, Zirədə belə çatışmazlıqlar var idi. Yəni, bunlarla nə faciəvi fərq var ki, onlar arasında bugün ümumiyyətlə buraxılmaması müzakirə olunur? Əslində, yox idi. Siz deyirsiniz, var idi, amma əslində, yox idi. Bugün biz arxivləri də aça bilərik və təqdim edə bilərik ictimaiyyətə. Sənədlər var idi. Yəni, təbii ki, sənədlərin 90%-i, 80%-i olanda o 10%-20% icraiyyə komitəsinin təqdimat olunur və icraiyyə komitəsi o məsuliyyəti öz üzərinə götürür və deyir ki, gəlin, güzəş eləyək. Amma sənədlər olmayanda heç, yəni heç bir hərəkət eləmək mümkün deyil. Yəni, sənədlərin 10%-20% təqdim olunanda bu artıq təhlükədir bizim üçün. Və bir də deyirəm, unutmayın. Xahiş edirəm, biz Premier Liqanın hal-hazırda vəziyyətini stabilləşdirdik. Yəni, biz bilirik ki, komandanın sayı azdır, klubun sayı azdır, 8 komandadır. Amma bu komanda stabil komandalardır. Yəni, artıq təməli olan komandalardır. Uşaq komandaları var əsasən, infrastrukturanı var, bəzilərin artıq bazaları da var. Ona görə biz belə bir sənədlərə belə diqqətlə yanaşmalıyıq ki, gələn komanda da o təməli pozmasın, həmin təməllə gəlsin. Yəni, biz bugün komanda yarandı, birinci divizyonda oynadı, birinci yer tutdu, dərhal sənəd təqdim eləmədən, gələcək planları təqdim eləmədən, lisensiyalaşdırma və icraiyyə komitəsi istisna tətbiq eləsə, sonra bunun arxasında durmaq lazımdır. Biz istəmirik ki, çempionatımız 7 komanda ilə bitsin. Yəni, əvvəllər biz onu gördük. Əvvəllər bəzi klublar çempionatın ortasında heç futbolçuların maaşları da verə bilmirdilər. Amma bizim vaxtı ilə bank zəmanətləri tələb etməsəydik, həmin futbolçular maaşsız qalar idi və 3 ay ərzində onları kim məcbur eləyərdi meydançada oynamaq və oyun belə deyək də və ədalətli oynamaq. Nə dərəcə bölgələrin futboldan uzaqda qalması nə dərəcədə düzdür? Əslində, biz də istəyərdik ki, daha çox bölgə futbolu inkişaf etdirilsin və mən sizə açıq deyim, icraiyyə komitəsi maksimum bunu edir və birinci vizyon bu da bir sübutdur. Biz maliyyə də ayrılır buna, məhz bölgə komandalara. Bugün cədvələ baxsaq, birinci divizyonda iştirak edən komandaların, bölgə komandaların maliyyəsi məhz AFA tərəfindən maliyyəşdirilir. O birinci məsələ. İkinci məsələ odur ki, biz hal-hazırda yəni müəyyən edə bilmərik ki, hansı klub. Misal üçün, indi birinci divizyonda özü maliyyəşdirən klublar, komandalar var. Klublar deyil, komandalar var. O komandalar təmsil edilir, Bakını təmsil edirlər. Biz deyə bilmərik ki, gedin Belgüdə təmsil olunur. Yəni, onlar yaradanda orada yaradıla bilərdi əslində. Və bir də deyirəm, əsas odur ki, bir mövsüm, iki mövsümlük yox, davamlı bir klublar olmalıdır. Və birinci vizyona gəlincə, mən bunu da vurgulamaq istəyərdim, bugün İcraiyyə Komitəsi bunu bizə tapışırdı, yəni Katibliyə tapışırdı və Peşəkar Futbol Liqasına tapışıq verdi, Məşqlər Komitəsinin sədri də iclasdaydı, ona da tapışıq verdi. Biz bir işçi qrupu yaradaq və birinci divizyonun yeni konsepsiya təqdim edək. Çünki hal-hazırda birinci divizyonda olan şübhəli oyunların sayı təəssüflər olsun ki, artır. Biz sıx mühafizə orqanlarla əməkdaşlıq edirik. Demək olar ki, həftəlik əməkdaşlıq artıq başlanıb və araşdırma gedir, istintaq gedir. Lakin idman prinsipləri qorumaq üçün yeni konsepsiya hazırlanacaq və növbəti 2 ay ərzində İcraiyyə Komitəsinin iclasına təqdim olunacaq. Çünki biz oradakı olan xəstəliyi təmizləməliyik, məhv etməliyik. Ola bilər mə? Təskib. Birinci divizyonda cəmi bir komanda lisensiya şərtlərinə cavab verirsə və şübhələr varsa ki, o sabahda sizə daha yaxın klub sayılır, yəni şəxsən vəzifə olaraq sizə daha yaxın klub sayılır. Onda şübhəli gəlmirmi? AFA bu qədər pulu birinci divizyona niyə ayırır?
Mən heç bir klub şərtə bizə bizə yaxın mən başa düşmədim sizin nə demək. Yox, siz deyirsiniz ki, sizə gəlin, yəni sualı verəndə siz sualı verin. Bəli. Sabah klubu atma baş qatı yoxam yaxındır. Buna ayrıca şərt verəsiniz. Sabah şərtlərinə cavab verməyən bu qədər klub varsa, birinci divizyona niyə pul ayırır? Sabah klubu ilk növbədə yəqin ki bilmirsiniz, təəssüflər edirəm. Sabah klubunun təməli var. O vətən klubudur əslində. Yəni onun bütün təməli və bütün sistemi və hüquqi bazası vətən klubunda əsasən qurulub. Və vətən klubu bilirsiniz ki, çox aktiv şəklində illərdir uşaq futboluna diqqət edir, yatırım buraxır. Təhsil Nazirliyi tərəfindən də təbii ki, bu klub tam dəstək görür vətən klubu olaraq. Yəni 19 liqada da, o bütün yaşlarda siz görə bilərsiniz ki, vətən klubu var. Öz yarışları da var. Yəni bir təşkilat olaraq öz yarışlarını da eləyirlər. Mən Təhsil Nazirliyində işləmirəm. Mən AFFA-da çalışıram. Ona görə yaxınlıq demək ki, yəni bütün klublara biz münasibətimiz var, peşəkar münasibətimiz var və lisenziyalaşdırma şərtlərini klub təqdim edirsə, mən necə yalandan deyim ki, təqdim etməyib. Təqdim edib. Digər klublar təqdim etməyib. Digər klublar təqdim ediblərsə, onda gətirsinlər, o sənədləri bizə göstərsinlər. Harda? Biz çünki qəbul eləyəndə sənədləri imzalayırıq ki, qəbul etdik. Və kopyanı qaytarırıq. Sabah bizə heç kim irad tutmasın ki, biz subjektiv yanaşırıq. Yoxdur. Mən klublarla fərdi olaraq görüşmüşəm, özüm şəxsən və soruşmuşam maliyyə mənbəyi, infrastruktur, uşaq futbolu, təəssüflər olsun ki, şifahi heç cavab ala bilmədim, nəinki yazılı. Bu birinci sual. Yox, bu birinci sual. İkinci sual biz indi verin. AFFA tərəfindən, demək olar ki, divizyonda yarım klub maliyyələşdirilir. Bəli. Əgər buna heç bir lisensiya şərtinə cavab vermirsə sabah xarici ki, o yəni təhsil nazirinə maliyyələşdirir. Onda bu qədər pul niyə ayrılır? Mən sizə deyim. Mən sizə deyim niyə görə ayrılır. Biz məhz bölgədə olan futbolun dəstəyini istəyirdik. Yəni qayğısına qalmaq istəyirdik bölgə futbolunda və bir təkan olmaq istəyirdik ki, biz bu gün birinci addımı ataq. Sonra iş adamları olsun, dövlət strukturları olsun, qoşular bu işə. Təəssüflər olsun ki, iş adamları qoşulmadı. Biz bu işi də yarımçıq buraxmaq istəmədik. Dedik ki, bir 3-4 illik davam edək, baxaq nə olur. Baxaq nə qədər futbolçu gəlir. Ona görə peşəkar futbol liqasında analizini götürdük, təhlilini apardıq. Neçə futbolçu məhz birinci divizyondan Premier Liqaya gəlir. Yəni, bu elə-belə deyil də, bunun təhlili aparılır. Mütəmadi olaraq PFL-la, Məşqçilər Komitəsi ilə, bu baxırıq, futbolçular yetişirmi, yetişmirmi. Əlavə olaraq biz həmin klublarda uşaq futbolunu da tətbiq elədik və açıq istədiyim, məcburi tətbiq elədik. Dedik ki, mütləq olmalıdır. Və təəssüflər olsun ki, bəzilər düzgün yolda deyil. Düzgün yolda deyil. Yəni, orada şübhəli oyunlar var. Biz də bir də deyirəm, bununla bağlı yeni konsepsiya hazırlanacaq və bunu konferansda da artıq 2 ildir xüsusilə qeyd edirik və bununla bağlı keçən il yadınızdadır bir neçə klub və futbolçu cəzalandırıldı və futboldan kənarlaşdırıldı. Birinci divizyondan söhbət gedir. Və baxmayaraq ki, bəzi klubları AFFA tərəfindən maliyyələşdirilir birinci divizyonda, ona baxmayaraq, o komanda şübhəli oyunlarda varsa, o da kənarlaşdırılacaq. Mən sizə onu tam əminliklə deyə bilərəm. Bir də son sualım. Xəzər çempion oldu birinci divizyonda, Xəzər klubu və bu çox müzakirə olunur mətbuatda. Hətta rəhbərliyi bildirdi ki, Elxan Məmmədovun baş katibi olaraq görüşümüz olub. İlkin görüşdə müsbət rəy bildirilib, sonradan bildirdi ki, bizim AFFA-nın adama klubu olmalıdır. Yəni, loqo ifadə eləsə. Yox, həmin... Çıxılışdan sonra tamamlayın. Maraqlı tərəf budur ki, neçənci ildir ki, çempion Premier Liqaya çıxmır. Və Xəzər klubu açıqlamışdı ki, biz bölgəyə gedəcəyik. Quba da var idi, min keçəli versiyası da var idi. Əgər bölgə futbolunun inkişafını istəyiriksə, Xəzərə nə mane olur? Heç kim mane olmadı. Sizin keçmiş həmkarınız, bizim keçmiş işçimiz CBC Sportda həmin iclasda da olub. O deyib ki, biz böyük məmnuniyyətlə istəyərdik ki, AFFA-nın nümayəndəsi bizim müşahidə şurasında olsun. Mən də dedim ki, bu tələb deyil.
Çünki siz özünüz, özünüzü maliyyəşdirirsinizsə, o tələb deyil. Bizdən maliyyə gəlsə, o tələbdir. Bu tövsiyə ola bilər, amma tələb deyil. Ondan soruşa bilərsiniz. Bu bir. İkincisi isə, siz gördüyünüzdə necə dramatik və sürətli dəyişir fikirlər. Bakı komandası, sonra bölgə komandası. Yəni, bir-iki günə belə olmur. Stratejik bir yanaşma olmalıdır. Biz bugün İcraiyyə Komitəsini bu məsuliyyəti verə bilməliyik ki, bu məsuliyyəti qəbul eləsin və litenziyası, sənədlərsiz qəbul eləsin, hansısa istisna halını və s. Bu klub davam eləsin fəaliyyətini, növbəti ildə oynasın, o biri ildə oynasın, öz strateji planı yazsınlar. Həmin iclasda təqdim elədilər mənə, yəni şifahi olaraq dedilər öz planlarını. Xahiş elədim ki, onu yazılı versinlər litenziyalaşdırmaya, bu bir dəstək olar onların tərəfindən. Təəssüflər olsun, o da olmadı. Yəni, biz heç bir kluba subyektiv yanaşmırıq, obyektiv yanaşırıq. Bugünkü obyektiv ona görə də İcraiyyə Komitəsindən bunu təqdim edirik. İcraiyyə Komitəsinin üzvləri futbola yaxın insanlardır, dövlətdə funksionerlərdə işləyən insanlardır. Bütün sənədləşdirmə işlərini, bütün ümumi olaraq prosedurları bilən insanlardır. Siz düşünürsünüz ki, İcraiyyə Komitəsi bu məsuliyyəti götürə bilər. Necə sayta girin vardı. Sayta girin, baxın da. Hamısını veriləcəkdir. Litsenziyalaşdırmanın iclasından sonra şəffaf şəklində hamısı olunacaq. Siz bilirsiniz ki, litsenziyalaşdırmanın iclasına hər klubun nümayəndəsi dəvət olunur və onlara bildirilir. Bir. İkincisi, İcraiyyə Komitəsinin üzvlərinə sual vermək istəyirsinizsə, siz bir jurnalist kimi onlarla əlaqə saxlaya bilərsiniz. Bilirsiniz, dünyanın heç bir yerində İcraiyyə Komitəsinin bütün üzvləri briefing vermir. Deyirsiniz, belə deyirsiniz. Rəxəmən, deyilənə görə, maliyyə, belə deyək də, hər zaman kimi, yəni, Ram Məhəmmədə soruşsaq, deyəcək problem yoxdur, hər şey qaydaqdır. Deyilənə görə, hər... O, Ram Məhəmmədə soruşsaq. Yox, ya da siz mənə deyirsiniz. Gəlirəm bura, yəni, oraya gittim. Deyilənə görə, hakimlərlə bağlı, yenə də toplanışla bağlı maddi cəhətdən çatışmazlıq olacaq və lərdən olacaq, yəni, Sözün düzü, bugünə qədər Xaqani Məmmədov heç bir təklif və müraciət etməyib bizə. Verəndən sonra baxırılır da. Yəni, o bir komitə sədri olaraq müraciət etməlidir ki, təlim-məşq toplanışı keçirmək istəyirəm. Müddətini yazmalıdır, proqramını verməlidir. Ondan sonra təklif hazırlanır və ondan sonra təsdiqlənir və yaxud mənfi cavab verilir. Yəni, bugünə qədər olmadı bu sözün düzü. Yəni, yəqin ki, çempionatın sonunu gözləyir, nəticəyə baxmaq, hansı neçəf hakim özü ilə götürmək istəyir sayını olaraq və inanıram ki, bu yaxında təqdim eləyər. Ondan sonra PFL ilə müzakirə edərik və ehtiyac olsa, təbii ki, göndərərik. Yəni, pulunuz var da. Pulumuz var deyəndə ki, büdcəmiz var, büdcə təsdiqlənib ilin əvvəlində, bu büdcə ilə də davam etdiririk. Yəni, pul varsa forma alınacaq, 8-ci forma alınır. Pul varsa, büdcə var, büdcə təsdiqlənib və Nike şirkəti ilə müqavilə imzalanıb, 2022-ci ilə qədər artıq forma sifariş olunur və 6-cı ayın sonunda forma bizə təhvil veriləcək. Bir ara komitələrin birləşməsi söhbəti aktual. Üzr istəyirəm, forma alınmır 8 ildir düz. O... Özü deyil, rəsmi açıqlaması var. Hakimlər üçün? Yox, hakimlər üçün 2 ildə bir forma alınır. Yəni, bu, belə deyək də, yəqin ki, həftədə bir neçə dəfə oyuna çıxan hakim, bir ildən sonra, iki ildən sonra, bir ildən sonra, o problem, biz brendi dəyişdirdik. Artıq Nike-a, hakimlərlə bağlı o ayrı, hakimlərin forması artıq gəlib, mövsümün sonunu gözləyirik ki, təzə mövsüm... Xəqəmin mətbuatda, bütün mətbuatda açıqlamasına deyilir ki, 8 il formamız olmuyor. Bu, həll olunacaq mı bu problem? Yəni, bu qeyri-ciddi bir
Yəqin ki, nə səhv eləyib o Haqani müəllim. Haqani müəllimə forma verilir, hakimlərə verilir. Yaxından bir ara... Hansı klublar məhkəmə keçəcək? Sözün düzü hal-hazırda AFF olaraq imzaladıq 22-ci ilə qədər. Artıq Nike şirkəti ilə əməkdaşlıq edirik, edəcəyik. Artıq edirik əslində, yəni bir qlobal bir müqavilə imzaladıq. Əlavə olaraq Nike şirkəti Premier Liqanın sponsor olmaq istəyir, toplarla bağlı texniki sponsor və artıq müraciət də edib, biz klublar komitəsinə nümunələri bugün göndəririk. Yəni La Liqa, İngiltərə Liqası, İspaniya Serie A Liqası oynayan toplardan, yəni Azərbaycanda da Topaz Premier Liqası toplarla olsun, olmağı təklif ediblər və biz artıq PFL-a da və klublara da o topların nümunələrini göndərdik bugün və qərar artıq onlarındır. Pulsuz top istəyirlərsə, Nike hazırdır. Yaxaman, bir hər, ara kartələrin birləşməsi. Üzr istəyirəm, hər kluba təxmini 100 top. Bir mövcud 100 top. Yəni, əslində, bu çox kifayətdir. Çünki klub komitəsinin cilasında bunu da müzakirə etdik. Onu da onlar dedilər ki, yəni, əslində, hal-hazırda 40-50 arası alırlar. 100 top, əslində, böyük bir saydır. Məncə, texniki sponsor Nike kimi şirkəti olması vacibdir və im üçün olaraq, Premier Liqa üçün müsbət bir haldır. Bəli. Bir ara komitələrin birləşməsi haqqda söz-söhbət gəzirdi. Hakimlər komitəsi, hakim inspektorlar komitəsi. Ancaq sonra da nəsə bu məsələ? Yox, bugün də o söhb mövzu var. Çünki beynəlxalq təcrübəyə baxsaq, bəzi ölkələr artıq bunu edib. UEFA tərəfindən belə bir məcburiyyət yoxdur, tələb yoxdur. Tövsiyə olunur bəzi ölkələrə, yəni bizə də tövsiyə olunmuşdur əvvəllər. Lakin bu məsələyə biz sözün düzü çox da təhlil aparmamışıq. Yəqin ki, növbəti iclaslarda, təbii ki, konfransda bu məsələ qalxacaq. Təşəkkür edirik. Çox sağ olun. Çox, bəli, buyurun. Sabah bunun maliyyə dəstəkçi təhsilçi kim göstərir? Rəsmi sənədlər? Hal-hazırda onların artıq ictimai birlik kimi fəaliyyət göstərməyə planlaşdırılır. Müvəqqəti olaraq MMC və sonra isə Keşlə kimi də, yəni bu tranzit müddəti olaraq. Amma Maliyyə Nazirliyinin özündən ayrılacaq. Hansı nazir? Baş nazir. Təhsil nazir. Ola bilər ki, təhsil nazir, ola bilər ki, ayrı bir mənbə olacaq. Hal-hazırda bank garantiyası var və nazirliyə büdcəsindən təsdiqlənib, yəni maliyyə tərəfi. Yeni nazir gələndən sonra bu məsələdə qərar dəyişikliyi ola bilər mi, yoxsa yenisi tərəfindən təsdiqlənib? Yox, yeni gələndən sonra hələlik sözün düzü, çünki lisensiyalaşdırma biraz öncə başladı. Amma yəni heç bir mənfi rəy oradan almamış ondan sonra. Təşəkkür edirik. Çox sağ olun.